Qədim tarixi olan Azərbaycan zaman-zaman amansız sınaqlara çəkilib. Yerləşdiyi coğrafi ərazi strateji əhəmiyyət kəsb elədiyinə və qiymətli təbii sərvətlərinə görə əsrlər boyu hegemon dövlətlərin işğalına məruz qalıb. Nə yaxşı ki, tarixin ən ağır dönəmlərində yurdun igid oğulları yaraqlanıb atlanaraq düşmən qabağına çıxıb. El-obanın namusunu, şərəfini qoruyublar. Azərbaycanın hərb tarixinə şanlı səhifələr yazmış cəsur sərkərdə, mahir diplomat, bacarıqlı dövlət başçısı Atropat bu sırada önəmli yer tutur. Atropat Azərbaycanlıların haqlı olaraq fəxr elədiyi ulu əcdadlardan biridir. Eramızdan əvvəl 4-cü əsrdə çətin bir hərbi siyasi tarixi şəraitdə özünün qurduğu dövləti onun adı ilə Atropaten adlandırırlar. Bir sıra tarixi mənbələrə görə Azərbaycan məhvumu həmin adın dəyişilmiş formasıdır. Beləliklə, Atropatı Azərbaycan adlı tarixi, coğrafi və siyasi vahidin yaradıcısı, banisi saymağa əsas var. O, Azərbaycan ərazisində yaranmış olan böyük bir dövlətin birinci hakimiydi. Bu, sözün əsli mənasında bizim tariximiz üçün çox böyük rolu vardı, çox böyük hadisə idi. Atropat doğrudan doğruya bacarıqlı, mahir bir sərkərdə, diplomat, görkəmli dövlət xadimi idi. Ona heç bir şübhə yoxdur. Atropat özünün həm Yunanların mədəniyyətini qavrayır, həm də şərq mədəniyyətini bilirdi, həm də döyüş texnikasını da həmçinin. Həm İran ordusunda xidmət edirdi, özü də böyük sərkərdə kimi özünü göstərmişdi. Həm də Yunanların dövründə, Aleksandrın, İskəndərin dövründə də bu dövlət böyük nüfuza malik olur, doğrudan da göstərir dövlətçilik bacarığını. Eramızdan əvvəl 5-ci, 4-cü əsrlərdə İran dövləti özünün tənəzzül dövrünü yaşayırdı. Əhəmənilər imperiyasının tərkibində olan Cənubi Azərbaycanda da ictimai-siyasi vəziyyət sakit deyildi. 5-ci əsrin sonlarında Midiyada Əhəmənilərə qarşı üsyanlar alovlanırdı. Eramızdan əvvəl 4-cü əsrin 50-ci illərində İranda 3-cü Artaxerks hakimiyyətə gəlir. Özünün 115 qardaşını, yaşından, cinsindən asılı olmayaraq bütün qohum-əqrəbasını qətlə yetirən bu tiran yerlərdəki üsyanları amansızcasına yatırdır, qismən də olsa mərkəzi hakimiyyəti möhkəmləndirir. Lakin çox keçmir ki, onu zəhər içirtməklə öldürürlər. Eramızdan əvvəl 336-cı ildə 3-cü Dara taxtaca sahib olur. Bu dövrdə Atropat Əhəmənilər imperiyasının tərkibində olan satraplıqlardan birinin, Midiyanın satrapı idi. O, mərkəzi hakimiyyətin zəiflədiyini görüb, mümkün qədər müstəqil siyasət yeritməyə çalışır. Böyük nüfuz sahibi kimi Atropat həm də bəzi qonşu satraplıqları təsir dairəsinə alıb, onları öz müttəfiqlərinə çevirir. Bütün Cənubi Azərbaycan ərazisi, şimal torpaqlarımızın müəyyən hissəsi bu və ya digər dərəcədə onun hakimiyyəti altına keçir. 3-cü Daranın hakimiyyətdə olduğu illərdə İran imperiyası Makedoniyalı İskəndərin başçılığı altında Yunan-Makedoniya qoşunlarının ardıcıl hücumları nəticəsində süquta uğrayır. İskəndər hücum eləyəndə birinci bir Dara ilə bir neçə hücum döyüşləri olur. Birinci Qranik döyüşüdür, ondan sonra İs döyüşüdür. İs döyüşündə eramızdan əvvəl 333-cü ildə hətta Daranın anası, arvadı, qızları da əsir düşür. Sonra isə axırıncı, ondan sonra gedir İskəndər Misiri tutur. Qayıdır axırıncı həlledici döyüş eramızdan əvvəl 331-ci ilin oktyabr ayının birində Qavqamelada olur. İki imperiya arasında sayca 3-cü olan bu döyüş qədim dünyanın ən böyük və qanlı savaşlarından biri sayılır. Taleyinə tarixin bu keşməkeşli məqamlarında böyük bir regionun həyatında həlledici rol oynamaq düşən
Atropatın da adı antik mənbələrdə ilk dəfə olaraq məhz Qavqamel döyüşü ilə bağlı xatırlanır. Belə ki, əvvəlki döyüşlərdə Makedoniyalılara biabırcasına məğlub olan, anası, arvadı və 2 qızı əsir götürülən 3-cü Dara həlledici savaşdan öncə düşmənin arxasına süvari kəşfiyyat dəstəsi göndərir. Qədim mənbələrdə göstərilənlərdən məlum olur ki, həmin dəstənin başında Atropat durub. Çünki İran şahı Midiya satrapının bacarığına bələd idi və əhəmiyyətli döyüş tapşırıqlarını ona etibar eləyirdi. Döyüş arabalarının üstünlük təşkil elədiyi Əhəmənilər ordusu üçün düzənlik ərazidə vuruşmaq daha münasib olduğundan Qavqamel kəndi yaxınlığındakı ərazini hərb meydanı kimi 3-cü Dara özü seçir. İran ordusunda əsas güc o cəng arabaları idi. O cəng arabaların təkərlərinə qılınclar da bağlanırdı. O piyadalarla yürüş zamanı atlar qoşulmuş bu cəng arabaları üstündə də döyüşçülər. O hərəkət edərkən təkərlər fırlanırdı. Eyni zamanda o qılınclar da o piyadaları doğrayırdı. Ona görə də bu yaxşı effekt verir, ancaq onda ki, əgərsə döyüş yeri düzdürsə. Dərəli təpəli yerdə təbii ki, belə şey effekt vermir, onda arabalar çörülə bilər və ilə axıra. Hətta məlumata görə deyirlər ki, burada bu yeri də hamarlamışdılar ki, döyüş arabaları olsun. Döyüş arabalarını adətən 2 və yaxud 3 nəfər idarə edirdi. Onların biri birbaşa atların idarəçiliyinə, yəni atları müəyyən istiqamətlərə döndərir, qalanları isə əllərindəki silahlarla düşmənə zərbə indirirdilər. Digər tərəfdən isə təbii ki, təkərlərdəki həmən o bərkidilmiş oraqvari silahlar da, yəni qılınclar da, onlar da düşmənə tərəfat indirirdi. 3-cü Daranın qoşunu əsasən satrapların özləri ilə gətirdikləri hərbi dəstələrdən ibarət idi. Atropat Qavqamel döyüşündə həm Midiyalıların, həm də Şimali Azərbaycandan, Albaniyadan gələn döyüşçü dəstələrinə başçılıq edirdi. Qoşunların tərkibində Azərbaycanda yaşamış bir sıra tayfaların, xalqların adları çəkilir. O cümlədən Albanların adları, Şakaşenlərin, Kadusilərin adları çəkilir. Onlar da Midiyalılarla birlikdə 3-cü Dara qoşunlarının tərkibində vuruşmuşlar. Və xarakterik cəhət odur ki, Albanlar, Kadusilər və Şakaşenlər, xüsusən Albanlar, onlar 3-cü Daranın can güdənləri, yəni özünün ən yaxın döyüş qabiliyyətinə malik olan qüvvələrin tərkibində mərkəzdə yerləşdirilmişdir. Atropat isə təkcə bir dəstəni yox, döyüşün bir cinahına başçılıq edirdi. Yəni orada da yəni böyük aparıcı sərkərdələrdən biridir. O Qavqamela döyüşündə də ona bütün bunlara baxmayaraq İskəndər ordusu böyük təlim görmüş orduydu. Onun qarşısında durmaq doğrudan da o dövrdə mümkün deyil. İskəndərin qoşunun falanqalardan ibarətdir. Falanqalar təbii ki, düz cərgə ilə düzülmüş falanqalarının əsas silahı uzun 5,5 metrə çatan nizələr idi. Belədir ki, birinci cərgədə duran döyüşçünün nizəsi 5,5 metr özündən əvvələ çatırdı. Ondan 1 metr arxada duran döyüşçü nizəsi isə ondan nisbətən 4,5 metr. Beləliklə, o nizənin uzunluğu boyunda 5-ci cərgədə duranın nizəsi 1-ci cərgədə duranın döyüşçünün yana çatırdı. Bu da imkan verirdi ki, döyüş zamanı falanqanın içərisinə girməyə qeyri-mümkün etsin. Və bu qorxunc bir qüvvə sanki böyük bir lay şəklində düşmən üzərinə yeriyəndə doğrudan da böyük bir vahimə doğururdu. Nəhayət döyüş başladı. Döyüş başlayarkən İskəndər 3-cü Daranın qoşunlarının birbaşa əvvəl mərkəzə hücum etmək qərarına gəlmişdi. Lakin o manevr edərək cənuba doğru qoşununu yeritdi. Cənuba doğru yeritdikdən sonra nisbətən Dara aldanaraq o aldandığından
cənubdan sonra o mərkəzə doğru yönəldi. Bu da Daranı qismən aldatdı. Təbii ki, Dara bu zaman öz döyüş arabalarını irəli buraxdı. Döyüş arabaları İskəndərin qoşunları içərisinə çatarkən artıq qoşun, yəni falanga ayrıldı, qoşunlar ayrıldı və döyüş arabaları, sürətlə gələn döyüş arabaları qoşunun içərisindən keçərək heç bir tərəfat vermədən qoşunun arxasına keçdi. Böyük hərbi təcrübəyə, sınanmış döyüş taktikasına malik Yunan-Makedoniya birləşmələri önündə tab gətirmək asan olmasa da, İran ordusunun ayrı-ayrı hissələri, hətta bəzi sahələrdə üstünlüyü ələ alırlar. Bu zaman İskəndərə məlum olanda ki, sağ tərəfdən artıq Daranın qoşunları onu sıxışdırır, yenidən öz qüvvəsini sağ tərəfə yönəltdi və oradakı Dara Əhəməli qoşunlarına məğlub etdi. Və bununla da bu döyüşün taleyi bununla həll olundu. İskəndər öz yürüşləri ərzində ilk dəfə olaraq böyük itkilər verməsinə baxmayaraq qələbə çalır. 3-cü Daranın döyüşün sonunu gözləmədən cəng meydanından qaçması ona Əhəmənilər imperiyasının mərkəzinə doğru irəliləməyə imkan yaradır. İran ərazisi təxminən Misrin ərazisindən tutmuş ta Orta Asiyaya qədər Makedoniyalıların əlinə keçmiş olur. Makedoniyalıların əlinə. Həmən bu müharibədə özünü çox möhkəm belə sərkərdə kimi göstərmiş Atropat. Atropat qısa bir müddət içərisində elə bir şəxsiyyətə dönür ki, onun haqqında Yunanlar danışmağa başlayırlar. Əhəmənilərin Makedoniyalılara məğlubiyyətindən sonra Atropat bir müddət İskəndərin hakimiyyətini qəbul eləyib, onun huzuruna getmir. İskəndər onu Midiya hökmranlığından uzaqlaşdırsa da, biraz sonra eramızdan əvvəl 328-ci ildə bu məğrur satrapı yenidən öz vəzifəsinə təyin edir. Görünür, Atropat Midiyaya yürüş ərəfəsində İskəndərə öz sədaqətini sübut eləyə bilir. Hər halda Makedoniyalı Fatih Atropatenanın sərhədlərinə yaxınlaşsa da əraziyə girmir. Beləliklə Atropat Midiyanın indiki Azərbaycana aid olan hissəsini, Kiçik Midiyanı toxunulmaz saxlayır. Yunan tarixçisi Strabon yazırdı. O, öz ölkəsinin Makedoniyalıların əsarəti altına düşməsinə imkan vermədi. Eramızdan əvvəl 328-ci ildə Nisa dözündə orada gözəl atılxılar vardı. Atropat indicən Azərbaycan ümumiyyətlə qədim atları ilə də məşhur idi. Ordusu üçün at seçəndə Atropat da bunun yanındadır da bir neçə gün Atropat qaldı İskəndərin də yanında. İskəndər 328-ci ildə eramızdan əvvəl Hindistana yürüşünü davam edərkən artıq Midiya satrap təyin eləyir Atropatı. İskəndər Hindistanda olarkən sonra bilirsiniz ki, getdi oradan Hindistandan qayıtdı, Hind çayı ilə də, Qanq çayı ilə də üzdü dənizə qədər. Oradan ordu üzə durur, daha getmək istəmir, yorulmuşdu, böyük ərazilər tutmuşdular. Qayıdıb gəlir. Qayıdıb gələndə o İskəndər Hindistanda olarkən arxa cəbhədə İranda bir nəfər Baryaks adlı bir nəfər üsyan qaldırır, özünü padşah elanlayır. Müstəqil bir dövlət yaratmaq istəyirdi Baryaks. Lakin onun imkanları o qədər müstəqil dövlət kimi dövlət yarada bilmədi və Baryaks qısa bir müddət içərisində tutulub Yunanlara verilmiş oldu. Atropat öz ixtiyarında olan ordu hissələri ilə İskəndər gələnə kimi Baryaksı əsirləmişdi və İskəndər gələrkən ona tabe verir. Bu bilir ki, İskəndərlə burada müqavimət göstərmək xalqını məhv etmək deməkdir. İskəndərin bu təbii ki, xoşuna gəlir, daha da çox etibarını qazanır. Eramızdan əvvəl 324-cü ilin mart ayında İskəndər
Hindistan yürüşündən Suza qayıdır. O özünü Allah elan eləyərək, Elladalı və İranlıların qarışığından ibarət yeni bir xalq yaratmaq fikrinə düşür. Suzda böyük bir toy mərasimi keçirərək, eyni zamanda 2 İran şahzadəsi ilə evlənir. 80 ən yaxın əyanı isə elitar təbəqəyə məxsus Asiyalı qadınlarla nikah bağlayır. 10.000 Makedoniyalı əskər İranlı qadınlarla ailə qurur. Həmin toyda iştirak edən Atropat, Asiyanın yeni sahibləri ilə yaxınlaşmaq fürsətindən məharətlə bəhrələnir. Qızını İskəndərdən sonra ən böyük Yunan sərkərdəsi, imperiyanın ikinci şəxsi Perdikə verməklə öz siyasi mövqeyini daha da möhkəmləndirir. Bunun da böyük əhəmiyyəti var idi Atropat dövlətinin müstəqil dövlət kimi yaranmasında. Əgər bu hadisə olmasaydı, bəlkə də müstəqil dövlətə çevrilmiş olmazdı. Sonra Midiyanın paytaxtı Ekbatana gələn İskəndər burada eşrət məclisləri təşkil edir. Elladadan gələn teatrların tamaşalarını, idman yarışlarını izləyir. Atropatın əyləncəyə gətirdiyi 100 atlı qadın, Amazonkalar burada döyüş bacarıqlarını nümayiş etdirirlər. Bunu Yunan mənbələrində deyirlər Amazonka. Əslində hərbi həyatda iştirak edən qadınlar idi bunlar. Görkəmli, bu onu göstərir ki, doğrudan doğruya bu dövrdə Midiyada hərbi həyatda iştirak edən çoxlu qadınlar var idi. Atropat İskəndərə və onun əyanlarına yaxınlığı, siyasi fəndgirliyi ilə ölkəsinin nisbi müstəqilliyini və öz hakimiyyətini qoruyur. Eramızdan əvvəl 323-cü ilin iyununda Babildə İskəndər vəfat edir. İskəndər öləndən sonra Roxana arvadı hamilə idi, uşaq gözləyirdilər. Fikirləşirlər ki, əgərsə oğlan olarsa o olsun padşah. Bir də İskəndərin bir ögey qardaşı var, Filip Arridi. Onu təyinləyirlər padşah və də Roxananın oğlu olarsa. O hələlik isə regent olur Peridiki, Atropatın kürəkəni. Yəni burada Atropat yenə də səlahiyyətli bir adamdır. Atropatın kürəkəni Peridik imperiyanın regenti təyin olunsa da, eramızdan əvvəl 321-ci ildə öldürülür. Əyalətlər bir neçə dəfə yenidən bölüşdürülür. Heç bir bölgəyə düşməyən kiçik Midiya Atropatın sayəsində toxunulmazlığını qoruyub saxlayır. Əminliklə demək olar ki, eramızdan əvvəl 321-ci il kiçik Midiya, Atropatena, Azərbaycanın müstəqillik qazandığı ildir. Bu proseslər göstərdi ki, Azərbaycan qısa bir müddət içərisində bütün vasitələrdən istifadə edib böyük bir qüdrətli bir dövlətə çevrilmiş olur. Bu dövlətin başında da Atropat dururdu. Bu dövlətin tarixi yaxşı bəlli deyil. Lakin birazdan sonra bütün hadisələr göstərdi ki, Atropat dövləti güclü bir dövlətə çevrilmiş olur qısa bir müddət içərisində. Yeni dövlətin Atropatenanın yaranmasına mövcud tarixi şərait özü zəmin yaratmışdı. Bu ilk növbədə regionun digər ərazilərlə müqayisədə yüksək iqtisadi, sosial, mədəni və siyasi inkişafı ilə bağlı idi. İkinci tərəfdən siyasi şəraitin özü istər İskəndərin sağlığında, istərsə də onun ölümündən sonra kiçik Midiyanın dağıdıcı müharibələrdən kənarda qalması buna rəvac verirdi. Atropatın qohumluq əlaqələri də bu işdə az rol oynamırdı. Əlbəttə ki, bu görkəmli sərkərdənin şəxsi keyfiyyətləri, yadellilərə tabe olmaq istəməyən yerli xalqın onu dəstəkləməsi müstəqil dövlətin qurulmasında öz sözünü deyirdi. Atropatena dövlətinin özünə məxsus zəngin həm mədəniyyəti, həm də siyasi tarixi var. Dövlət çətin maqamda yaranırdı. Nəhəng Fars imperiyası, Əhəməni dövləti dağılır. Və belə bir çətin dövrdə Azərbaycan cənubunda vahid dövlət yaranırdı. Və bu dövlətin yaranmasında əlbəttə ki, Atropatın dahi bir dövlət başçısı, dahi bir sərkərdəsi kimi şəxsiyyətin olması böyük rol oynadı. Strabon coğrafiya əsərində yazırdı. Midiya iki hissəyə ayrılır. Bir hissəni Böyük Midiya adlandırırlar. İkinci isə Atropat Midiyasıdır. Bu cür adlanma öz ölkəsinin
Böyük medianın bir hissəsi kimi Makedoniyalıların əsarəti altına düşməsinə imkan verməyən sərkərdə Atropatın adından götürülüb. Atropat öz iradəsi ilə ölkəni müstəqil eləyib. Bu əhəmiyyətli dərəcədə hərbi gücə malik, meydana 10.000 süvari və 40.000 piyada çıxarda bilən bir ölkədir. Atropatena dövlətin yaranması Azərbaycan ərazisində müstəqil dövlətçiliyin bərpası demək edir. Çünki eramızdan əvvəl 6-cı əsrin əvvəllərindən Manna dövlətinin süqutundan sonra Azərbaycanın ərazisində vahid dövlət yox idi. Və bu müstəqil dövlətin yaranması əlbəttə ki, inkişafda böyük əhəmiyyət kəsb edirdi və Azərbaycan xalqının formalaşmasında, o dövrdə Atropatena xalqının formalaşmasında böyük bir rol oynamışdı. Atropatena dövlətinin yaranması ilə məsələn orada Azərbaycan xalqının yaranması əmələ gəlir. Yəni bir vahid dövlətin tərkibində vahid dil, vahid mədəniyyət yaranır. Digər dövlətlərlə çox xeyli yaxınlaşır və bunun nəticəsində Atropatena doğrudan şərqdə böyük bir dövlət kimi bəlli olur. Kiçik media Şərqin ilk dövlətidir ki, Makedoniyalılardan müstəqillik almağa nail olub. Sözsüz ki, bu ilk növbədə Atropatın xidmətidir. Onun sülaləsi 350 il müddətində ölkəni idarə eləyib. Bu, qədim dünya üçün nadir hallardan sayılır. Atropatena 3 əsrdən çox müstəqil və yarım müstəqil şəkildə mövcud olub.